Məlobiyən simyanat varsa, poriçiptim onlar üçün deyib. Qeyd edin və hazırlayın. Amalıbiyən simyanat var, onları da unutmadım. Onlar üçün də ətli çöp şiş kebabı etdim. Lobiyaları bişənə kimi qaynatdım, suunu süzdüm. Sonra soğanı doğrayıb kartsqanın doğrayıb, əti də bu şəkildə doğradım. Nə çox böyük, nə də çox kiçik. Acı biberlərini və tuzu da əlavə etdim. Tuz artıq adı, bunun nəyə oldu? Yere atırıq. Yo hirafiram lobiaq bulunpat nust stolistin de 10 cnala virdim. Daha sonra atotu eridirmişən çəfinə də əlavə edib yaxşı-yaxşı qarışdırdıq. Bibər, samsal və yerkökünü yuyub, doğrayıb qrafta saxlamışdım. İndi bunları çök şişə düzəcəyik. Amma öncə tuzlayıb, karpçikolarda işini əlavə edib qarışdıraq. Siz istəsəz başqa tərəvəzlərdə də istifadə edə bilərsiniz. Mənim evimdə bunlar var idi və bu məndən istifadə etdim. Hazırdır. Bismillah başlayaq. Kartuş kanalı, sonra kökünü, sonra əti, sonra bibəri yenə eyni, eyni, eyni şəkildə bunları düzürük. Hazırlayırıq bütün tərəvəzlərdən hazır olan ansura. Artaqalan tərəvəz nörməsi də bu bilarsının içinə əlavə edirik. Biraz qoruldıq belə. Onda 1-2 dənə pomidor yuq, onu doğrayıb onu da, da, da tərəvəzlərə əlavə edək. Sonra içinə biraz duru yağ davəyə deyib hamsını bir yerdə qarışdıraq, üzərinə də çöp şişlərimizi düzək, sobaya qoyaq. Budum yeməyimi bişirib hazırladım. Kim deydi ki, sətə vaxtıdı? Çox ləzzətli görsən, həqiqətən də çox ləzzətli idi. Düşünürəm ki, inşallah siz də bəyənəcəksiniz. Məni izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olub like atmağı da unutmayın.